Samir Əliyev 2000-ci dekabrın 17-sində Cəlilabad şəhərində anadolub. Azərbaycan ordusunun əskəri olan Samir Əliyev 2020-ci il sentyabrın 27-sində Azərbaycan silahlı qüvvələr tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycan ərazi bütövlüyünün bərpa olması üçün başlanan vətən müharibə zamanı Cəbrayıl və Füzulinin azadlığı uğruna gedən döyüşlərdə savaşıb. Samir Əliyev oktyabrın 13-də Füzuli döyüşləri zamanı şəhid olub. Cəlilabad şəhərində dəfn olunub. Azərbaycan ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarından qatılan və hərbi hissə qarşısına qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin dekabrın 15-i 2020-ci il tarixli sərəncamına əsasən Samir Əliyev ölümündən sonra vətən uğrunda medali ilə təltif edildi. Azərbaycan Cəbrayıl rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi ciddi və şücaəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin dekabrın 24-ü 2020-ci tarixli sərəncamına əsasən Samir Əliyev ölümündən sonra Cəbrayılın azad olunmasına görə medali ilə təltif edildi. Azərbaycan Xocavənd rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi ciddi və şücaəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin iyun 24-ü 2021-ci il tarixli sərəncamına əsasən Samir Əliyev ölümündən sonra Xocavəndin azad olunmasına görə medali ilə təltif edildi. Hey başı duman, kardeşim aman.